Bu adam hərəkət eləmir, qucaqda. Bəli. Qaytarıb gətirdilər Naxçıvana, deyirlər, bəs Şahbuzda Külüs kəndində 80 yaşında bir Zöhralı baba var. Sənin əlacın ondadır. Can şirin olar, durub gətirirlər. Zöhralı baba baxır, deyir ki, hə, baxaq Allaha təvəkkül. Bu çilə dağının kökündən gəlinə deyir ki, qızım, get bir aş cüzən yıx. Kimdir Zöhralı babanın gəlini? Xalq şair Məmməd Arazın bacısı Gülsümə. Bu dəqiqədə yaşayır. 80 yaşından yuxarı. Mən tez-tez qonaq gedərəm o ailəyə. Deyir qaşlar mənim. Kökün yığdırır nə olur sonra qaşlar mənim. Deyir ki, bundan bir aş cüzən yığdıq. Heyvanı kəsdilər. 3 kiloqrama qədər bunun kökü. 3 kiloqrama qədər qoyunun quyruğu. Bunu ət daşında o qədər döydülər ki, bu həlmaşı bir maddə oldu. Deyir Zöhralı ki, dedi ki, oğlu Kamala, sən qalq alanın hamısını eşiyə. Bu xəstəni soyundurdular. Bunun bütün toparlanmış yerin bu məlhəmlə möhkəm axı bu 3-4 kilo cəhlənmiş mahlulla bağladılar. 3 gün xəstəyə əl vurmadılar. 3 gündən sonra deyir, dadam gəldi, deyir, kömək açaq. Açdıq ki, dərizi dağarıb. Deyir, atam bunun toparlanmış yerlərinə parmağı ilə belə basırdı, xəstənin üzünə baxırdı, xəstədən sağ çıxmırdı. Axıra qədər bütün topalları yoxlarından sonra deyir ki, heç də hiss eləmədin, yox. Dedi, o, sənin topal sümükləri hamısını sındırdım mən dərin altında. Ayağını çəkdi, düzəltdi, təzdəndən yaxı saldı, təzdəndən yaxı saldı. Tapdığı sağaltdı, 40 il tapdıq bu ailənin ən möhtəbər qonağı, getdi gəlir qonağı oldu. Yaxşı bəndim, mən dəhşətliyəm. Tapdıq həyətə qayıtdı, əmək qabiliyyətini bərpa elədi. Həm də onun o topallanmış sümüklərin müasir texnika aynasındır saydın, onun havarı əş mələkdən gələrdi. Bu biçinin güdünün köməyi ilə onun sümükləri sındırılanda onun xəbəri olmayıb. Bax bunun möcüzəl əhəmiyyəti bundadır Səyyarə xanım. Allah deyir, doğrudan da çilə dağı, Allah dərd verəndə dərmanını da verir. Valla, yetər ki, biz bunu bilək. Bunu belə canlı şəkildə gətmişəm ki, göstərin basınır Səyyarə xanım. Bax, yurdumuzun olabilir. Və eyni zamanda həm də deyirsiniz ki, o tutaq ki, əslində loru dildə deyilir də, o el arasında deyil qan qaralmaq söhbəti. Yəni, insanı belə deyək də, yaxşı əhval ruhiyyə də bəxş edir, biraz o durğunluqdan çıxardır, hə? Bunun o tərəflərdə qan qaralığında belə ki, birdən insanın qanı 2 dəqiqə tromblaşır, o yaşalda əldir, yol damarı bağlayır. Siz o qan qaralmaqdan danışırsınız, mən məcazi mənada deyirəm. Yaddaşla bağlı, hərdən bir durğunluq olur. Belə bir ki, bu televiziya dili ilə desək, montaj dili ilə desək, yəni məndə də olur o, ara sıra elə bir sanki o kadr qalır, arxaya getmir, qabağa getmir. O nə ilə bağlıdır? Qaşlar müəllim, umumi yorğunluqla bağlıdır, yoxsa informasiyanın bolluğu ilə bağlıdır ki, bəzən yaddaşda bir qəribə, o çox düzdür, uzun çəkmir, qısa bir an olur, amma dayanır sanki. Bir balaca, xatırlamaq çətin olur. Nə ilə bağlıdır? Mən tibbi ədəbiyyatlara da çox mürəzət eləmişəm, maraqlı şeylər oxumuşam. Xüsusən Əli İbn Sinanın Həyat və Yaradıcının dönədir oxumuşam. İnsanı yaşadan onun əhval rüyasıdır. İnsanın köylünə toxunmasan, əsəblərinə toxunmasan, ona əzab əziyyət verməsən, 120 yaşa qədər əmək qabiliyyəti saxlaya bilər. O qanın qaralması, damarada mikro, insan saçının tükü qədər ki, damarlar nazik olur, orada onun tutulması əhval-ruhiyyə ilə bağlıdır. Onu çilə dağlaşdığı kimi, açan ikinci bir bitkidə. Bu zirinci biz daha çox xorelərdə istifadə edirik. Azərbaycanda iki növ var. Ağ növü, hörmətli operator qardaşımız göstər. Ağ növü və qırmızı növü. Hətta bir dəfə rəhmətli İmam Mustafayev Azərbaycanın keçmiş rəhbəri, 93 yaşda alim idi. Onun qızım ona dərs demişdi, Sevinç Mustafayevə. Getdim ona minnətdarlıq eləyəm. Bildi ki, bu işlərlə məşğul olun, dedi, qaçlar, bunun qara növü də qusarda bitir. Qaf qara, zil qara növü. Baxın, görün Azərbaycan torpağı hansı ecazkarlığa malikdir. Ağ zirinç, qırmızı zirinç, qara zirinç. Türkməzəlik verir. Bundan qan təzqinin ən... Bundan nənələrimiz payızda turşu qoyurlar. Hər yemək ortalığa gələndə qoyurlar ön böyürlə. Həm onu su içirlər, həm turşunu qəbul edirlər. Qan təzqini nizamlayır, qan dövranı nizamlayır. Qan dövrən nizamlanırsa, qan təzliq olmazsa insanın şu dərrəşəsinə heç bir xəlal gəlmir. O yaddaşla bağlı mən sizə bir sual verdim. Yaddaşla bağlı, təəssüf ki, mən onu gətirəm, 200-ə yaxın bitkini mən gətirəm. Adı nədir, heç olmasa adı? Şahbuz dağlarında Kömüran adlı bir bitki bitir. Necə? Kömüran. Kömüran adlı bir bitki bitir. Hətta, görün bunun min illər bu necə sınaqdan keçibsə, bizim rayonun kəndlərin birində adı elə kömürdür. Demək, bu dəqiqə çıxıbdır. Soğanaqlı bitkidir. Şütləsi soğan oxşuyur, dip tərəfindən də turşu qoyurlar.
Yazda bunu heç başka şey lazım değil. Adice yumurta ile, peynir dürümü ile, lavaş ile, yufa ile yersen, yaddaşı çiçek kimi təzəliyir. Mən kış vaxtı koca babaların kulağı alsan deyirdi ki, kim yazda döyüncən, gömürən yesə, onun ömründə yadından bir kəlmədə söz çıxmaz. Ancaq buralarda bitmir o. O bitir. Qaşlar dağlarında, Laçın dağlarında, Şuşa dağlarında, Şahbuz Ordubad dağlarında, bizim Lerik yadını dağlarında bitir. Azərbaycanın dağlıq bölgələrində. Söz verin ki, ondan bir nöqsa Cabir müəllimə biraz da mənə göndərəcəksiniz. Göndərəm, gələm onun yanında bir də bir həftə işə çıxmayasınız. Sarımsaq onun yanında yalan şeydir. Çox kəskin efirə malikdir. Doğrudan. Aha, belədir. Onda uzaqdır. Mən ona şey deyirəm, Sayara xanım da. Onda uzaqdır. Sizin üçün evi yoxdur, hə? Təzələnsin. Təki, əlbəttə ki, bu da oradan. Sağ yüzü istəyirəm, bir də əlavə eləyin. Vaxtilə, Gömranlı yerlərdə, Qaramal oxuyanda Cabir müəllim. Ta ona il boyu baytarlıq tədbirinə ehtiyac yoxdur. Heç bir ilə vurmaq ehtiyac yoxdur. Malın südü də sağsalamat, pendiri də sağsalamat, əti də özü də. Niyə? Gömrəndən istifadə edirik. Qaşlar mənim bir sual da verim. Ümumiyyətlə, insanlarımızın əksəriyyəti doğrudan da heç bir yaşa bunun adiyyəti yoxdur. Orta, gənc nəsildə çox təəssüflər olsun ki, daha son zamanlar bu müşahidə olunur. Orta nəsil, yaşlı nəsil daha çox təzyiqdən əziyyət çəkənlər var. Bununla bağlı nə kimi tövsiyələriniz var? Təzyiqimiz belədir. Ya aşağı, ya yuxarı olması, səbəbi etiraf eləyək. Aha, bəli. Bəzən etiraf eləyək. Qidalanmada ölçüb içimizi gözləmirik. Mən adamlar görmüşəm ki, nəfəsi kəsilincə. Tər basınca yeyir. Bunu az yedə, qardaş. İnsanın yemək norması var. Elə özümə də aiddir. Birdən elə mən də məclislərə xeyir işlərinə gedirəm. Gətirir, deyirəm, qardaş, gəbirə, bir ayrı nimçə gətir. Qidamın yarısını boşaldırım, qalanı bəsindir. Bilsən, artıq yemək artıq yük deməkdir. O həzm olunmur. İnsan bədəndə böyük dəyişiklər var. Mən həkim deyirəm, yeni tamaşaçılar deyirəm. Mən də sizlərin biriyəm. Ancaq ədəbi mənbələrdən oxumuşam ki, insanın qidalanmasında ölçüb içi olmalıdır. Hər şeyin ölçüb içi olmalıdır. Ən qiymətli insanı sağlam saxlayan bayaq dedim, Gömranın bir tayda var sarımsaq. Əli İbn-i Sinanı özüm oxumuşam. Yazır ki, əlimdə ixtiyar olsaydı, sarımsaq bitkisini insanların mədəsində kərdim. Çox adamlar onu iyinə görə yemirlər. Sağlamlığın böyük rəhnidir. Ondan tuzağa, turşuya qoymuş aldı, başqa. Körpə uşaqların bəlayına belə düzəldirlər, beş iyinə. Sarımsağın nə təhər düzümünü düzəldirlərsə, indiki qiymətlərə ehtiyac yoxdur. Gələn xəstəlikləri qovur özündən kənarlaşdırır. Mən bir dəfə ümumiyyətlə ovqat verilişini apardığım illərdə mənim çox dəyərli həm söhbətimiz var idi, Çingiz müəllim, göz həkimi, məşhur göz həkimi sual vermişdim Cabir müəllim. Bilmiyorum, siz də deyəsən ilə həmin verilişin qonağı idiniz, yadınızdadırmı? Biz dedik, soruşduq ki, bu üzəri ilə bağlı sual verdi. Yəni, gözün mənfi enerjisi varmı? Yəni, elm bu fikri sübut eləyibmi? O isə cavabında var sözünü söylədi. Amma təbabət buna nə deyir sizcə? Təbabət buna deyir, şələ dahi nizami gəncəvinə yazır. Yəni, siz sarımsaq dediniz, adətən üzərliyin yanında bir sarımsağın qabığı, soğanın qabığı da əlavə eləyirlər. Bu dəqiqədə üzərlikdən istifadə olunur. Dahi nizami gəncəvi yazır ki, sağlam olmaq istəsən əgər, üzərik yandır hər axşam səhər. Üzərik yananda tüksüz gedib, qara pərdə kimin tutur havanı, dəf edir, qaytarır gələn bəlanı. Üzərikdə onun təşkibində, baş ağrılarında da sanki onun ətrin çəkəndə baş ağrılarını götürür. Hələ üzəriyin başqa bir möcüzəsi də var. Bizim qonşu kənddən bir nəfər dərisi alışıb yanırdı. Nə eləyirdilər bütün təbabət çarə eləyəm. Özdə Böyük Vətən Müharibəsinin veteranı idi. Arınma orda medallarını vır yaxına, birbaşa SSR Səhiyyə Nazirinə. Get üstə SSR Səhiyyə Nazirinin qəbuluna. Ya məni öldürün, ya məni sağaldın. Getməyəcəm, mən müharibə veteranıyım. Bir böyük kutu davadarmın pulsuz yazırlar, pulsuz da qatar bileti verirlər, qaydır, gəlir, yenə çarası olmur. Qonşuluqda bir qoca arvat varmış 80 yaşında, deyir olsan, yanlış davadarmın yazıblar. Çət üzərin toxumun qəşək həvəkdəsində döyüdür, cunadan ələt. Gündə bir çimdiyyat ağzam, bir haftadan sonra gələrsən bura. O rəhmətə getdi, bağır kişiydi, dedi ki, qaşlar mənim, mən möcüyə rast gəldim. İllərlə sağalmadığım halda üzərin o tozu, zəhri Süleyman acı idi. Onu bir 10 gün dabadal, gündə bir daha biçimlik qəbirlədim, Azərbaycandan qutardım. Bax, üzərin başqa bir kimətdə var. Qaşlar müəllim canlı enksilopediyadır, mən görürüm siz də mənim ki, həvəslə, məhəbbətlə dinləyirsiniz. Amma nə suallarınız var da çox xarş edirəm. Yəni, verin, sizin maraqlandıran nə suallar varsa canlı müəllim. Qanqal bitkisi var, qaşqar müəllim, qanqal. Qanqal, qanqal. Qanqal bitkisi. Şairlər də onu xüsusilə vəsf edir. Sandal? Yox, qanqal. Qanqal, hə. Qanqalın iki növ var. Biri ala qanqaldır. Biri də elm ədəbiyyatda ona tatar qanqal deyirlər. Çünki uzun illər istəməyənlər bizə tatar adı da qoyublar.
Məsələn, Narmanov üçün böyük bir şəxsiyyətin pasportuna yazılır ki, milliyyətçə Tatar, diye tatarlar, Azərbaycanlıdır. Sözüm daha ki, Qanqalında bir tane Tatar Qanqal var, Şirin Qanqal deyirlər. Bax, mən özüm yaşadığım Şabız rayonunda onun qonuqlarda elə plantasiyalar var ki, bax, bu taxta, stakan canlılıqda Qanqal budaqları olur. Qabığını söylürsən, çox yeməlidir. O insanın həyatında şəkər xəstəliyinin ən gözəl dərmanlarından biri. Bax, həmən Qanqal. Sonra ara Qanqal var, o tikanlıdır. Adam əl vura bilmir. Onun budaqların, pöhrələrin dəmləyirlər, taxıl zəmilərinin demiyə yerlərində bitir. Onu da mən aldığım Xatababat məlumatına görə, onun özü də şəkər xəstəliyində mühüm rol oynayır. Həm də qaraciyərə dərmandır. Siz qaraciyərə xeyri varmı, yoxmu sağ olun verməsiniz? Əlbəttə, bizim xəbərimiz yoxdur ki, bir şah laboratoriyamız var, qaraciyər. Bəzən bizim xəbərimiz yoxdur ki, əgər üzülsəm tamaşaçılardan, o badəyə meyilli oluruq ha, qaraciyər içəridə fəqan eləyir, xəbərimiz yoxdur ki, bunu içmə öldürür səni. Biz İsmail'i sıradan çıxardır, göz də özün. Sinəmizdə bu daşılığımız ürək var ya, Qaşlar müəllim. O bizi yaşadır. Biz onu necə yaşada bilirik mi? Əlbəttə, biz ürəyin, ürəyin hökmü ilə bağlı deyim ki, hesablayırlar ki, 70 yaşa qədər yaşamış insanın ürəyi 2 milyard yarım dəfə döyünür. Bunun döyündüyü qanı bir yerə yıxsan, 340 min tona yaxın bir göl, tutan bir göl eləyər. Və yaxud da 16 ton yükü, bir saniyə, əgər bir, elə bir qurğu düzəldirlər ki, ürəyin gücünə bərabər ola, 16 ton yükü bir saniyədə 10 kilometr yüksəkliyə qaldıra bilər. Ona görə də biz ürəyimizi qoruya bilmirik. Bəzən bir nadanın, bir sözünü, yerişini, duruşunu bilməyən bir insanın işlətdiyi bir kəlmə sözümüzdən ürək içəridə fəğana gəlir, yaşada bilmirik. Allah xüsus mən gənclərə buradan müraciət edirəm. Bir daha demişəm, bu siqareti, bu alışqanı, bu tüstünü yay vaxtı burada ürəyin üstə qoymayın. Günaha batırsınız. Ürək fəqan eləyir, bizi yaşadır. Həyata çağırsa çağırır. Biz də onun üzərinə zəhərli maddələr qoyuruq. Sizin yanınızda bir kəhliyotu görürəm. Əlbəttə ki, o da böyrək xəstəliyi əziyyətindən əziyyət çəkənlərə də. Doğrudur ki, kəhliyotu çox yaxşıdır. Xəstəlik oldu, olmadı. Gündəlik istifadə eləmək yaxşıdır. Bir ayrıca elə bilirəm, mən ona tez-tez istifadə edirəm. Bir gümrahlıq hiss edirəm onu içdiyim zaman. Bilmirəm. Qaşlar müəllim. Xahiş edirəm. Amma siz ora dəvət ikanı yazmışsınız. Niyə dəvət ikanı? Bunu xahiş edirəm göstərin, dəvət ikanı. Bu təqribən bir 10-15 gündən sonra bir qarış pöhrəli verəcək, sonra yayda bu belə tikana çevriləcək. Bu dəvət ikanının başqa bir möcüzəsi vardı. Bir də mənim Famil adlı zəncilərindən bir dostlarımdan biri dedi ki, Qaşlar müəllim, kəndimizdə bir nəfərin bir böyrəkli idi. Ümidi kəsilmişdi. Gəldi o böyrəkdə iltihaba məruz qaldı, həyatdan əl üzüldü. Cavad Sadat kimi bir görkəmli, dünyavi və uroloq o iş növtəsindən gələnmədi. Böyrək sıradan çıxmışdı. Deyə sahibin çağırdı ki, tabunu burada sağlamayın. Bir böyrəyi yoxdur, onda da böyrək götürülmə çətinidir. Bir böyrəkdir, bunu götürün, aparın. Deyə apardıq, Zəncilan rayonunun Keçili kəndində. Bir qozarva gəldi, deyə tabunu buna olan olubdur. Mən bir axırıncı çara deyim, dəvət kanının qatı bir çaynıq dəmləyin içirdin ona. Deyə dedə, bu mümkün de, içirdilər. 5-10 gün içində həmən şəxs qalqdı ayağa və həyat fəaliyyətini bərpə elədi. Bax, dəvət ikanı gücü bunda olur. Aşıq Ələsgər deyir ki, könül, sən ki düşdün eşqin bəhrinə, narın çalxan, narın tərpən, narın üz. Dost səni bağına mehman eyləsə, almasın dər, heyvasın dər, narın üz. Narın üz dedim. Narın üz deyəndə nə yada düşür? Bal yada düşür. Balın narın üzü yada düşür. Yəni, balın narın üzünə qaymaq da deyilir, sizin təbirincə desək. Qaşlar müəllim, arıçılıqla məşğul olan Cabir müəllim, 10 il arıçılıqla məşğul olan insanın həyatı dəyişə bilər. Nə deməkdir bu, Qaşlar müəllim? Baldan söhbət dediniz, Səhərə xanım. Mən bu bitkilərin hamısı... O fikrimin cavabını da istəyirəm ancaq. 10 il arıçılıqla məşğul olan insanın həyatı dəyişə bilər. 10 il arıçılıqla məşğul olan adamı mən özüm də dağlıq röndə yaşayam, arıçılıqla təmasdayım. 10 ildən artıq arıçılıqla məşğul olan arı Quranda Nəhl surəsi var, halallıq surəsidir. O arının halallıq xüsusiyyəti o sahibkar elə keçir ki, ona dəyib toxum, dəydin toxum, necə arıya dəydin toxum adamdan əsəmir, özü bilir ki, vursa öləcək, o adamın təbiətində böyük dəyişiklik edir. Ona dəyib toxunmasa heç kəsindən işi yoxdur, halal bir adamdır. Elə ki, onu təbdən çıxartdın, arı kimi adamdan əsəyməz, onun xüsusiyyəti elə keçir. Ara halalıq tələb eləyir. Keçən illəri yurdumuzda ekoloji vəziyyəti elə çətin oldu ki, xalis bal qəhədə çəkildi. Kim satdısa, inciməsinlər məndən. Kim satdısa, o 100% təmiz təbii bal deyil. Şəkər verib,
qidalandırdığı o ara hesabına olmuşdur. Çünki şahbuz Azərbaycanın barometrlərindən biridir. Şahbuzda 1 kiloqram təbii bol olmadısa, demək başqa rayonlarda təbii bol olmasına mən bir qədər başqa qaşlar müəllim, çox sağ olun. Valla siz yenə deyirəm, canlı enksilopediyasız. Sizinlə durduğunuz söhbət.